Hükümə əsasən su arxa tərəfdir. Səkür duvar üçün. Düz yoldu, ben buradan nətər gedim. Düz yoldu, nətər keçim ben burada. Bu ne demeydi? Bu ne ürün şahı? Bunlar ötendi benim yukarıdır, böyle erren benim. He. Puh! Keçmasın kapağına. Ha, onu çekme, onu çekme. Ben neden danışayım, neyi danışayım, görürsünüz acımadım. Bu kişimiz bizim bak budur. Ne gidiş var, ne geliş. Mektep uşağılardı, gidiyor, yıkılır, kesaret olur. Nə böyük gedə bilir, nə kiçik gedə bilir, nə maşınımız gedir. 1 kilometr, 2 kilometr yol gedir, hərrənək, ondan sonra biz şəhər mərkəzinə gedək. Baxımsızlıqla qalmışıq bugünə. Samahının 2050-liyi bu yaxınlarda qeyd olunmasıdır. Səhv eləmirəmsə. Şəhidlər adına verilən küçələrdir, şəhidlərin adına layıq dögü, şəhidlərin münasib dögü, İsmət Qayıbovun, Əsəd Məmmədovun, Vaqif Cəfərovun adlarına verilən Şələr ki, qalıb xarabə, bu qaydada viranədir, virana haldadır. Mən bunu hansı birindən deyim, hansı birini danışım, gəlin görün, baxın. Ali çıxarım o küsəsində də. Nə deyim, vallahi, mən bundan deyəcəm. İndi həmin söz deyin. Mən buradan keçə bilmirəm o ucaq, xəndəydi, dərədir. Mən nə ayırmalıyım, hardan gedməliyim, hardan gəlməliyim? Yaşağında, nəinki maşınlar? Vaqif Cəfərov, Malik. Xəstə olur, qapıya maşın gəlib çıxmalıdır, qalır evdə. Küçələrdir. Bunun hansı küçə yarayır atlara? Hansıya yaşayışdır bu, necəndir yaşayır? Malik Bayramov kimi şəxsin adına verilən küçə bərbat haldadır. Heç şəhətlər adına layıq dövdür. Anadır, çəkib bir tək qalıb durma bayırda. Yağış yağanda. Nə maşın hərəkət edir, maşın o tərəfə dursun, hətta piyada belə gedib keçə bilir. Uşaqlar neçə dəfə yıxılıb, bax bu xarabalı kahadan uçub xəsarət olub. Ha, o da yoxdur, baxan yoxdur. O da birini keçə bilir orada. Birana haldar qardaşlar. O səstir, su oldu da su oldu. Nə olacaq? Ayrıq. Burada keçəndə yıxılmışam. Yıxıldı orada. Valla, sən qapının üstündən körpü qoyub, yıxılıb, bu ayağı da qırılıb, nağdın şəhiddir, bax bu şey, şahiddir ki, həqiqətən də kanal üstündə keçəndə bu nağdın xəsarət bu vəziyyətdədir, sınıq. Nə deyək, nədən danışaq ki, gəlin, baxın, görün də. Danışdığımız məhəllə 12-ci A məhəlləsidir. Hamısı da bütün küçələri bayaq dediyimiz kimi təkrar edirəm. Verilən adlar da şəhidlərin adınadır. Bu küçələr heç də şəhid adına layiq deyil. Vuruluşu, yox. Təmiri, gediş-gəlişi, heç nətər deyək, şəhidlər adına layiq olmayan küçələrdir. Durduğumuz küçə şəhid Malik Bayramov adına küçədir. Baxın, küçənin içərisi başdan ayağa yarğandır, kahadır. Piyadanın gedişi gəlişi heç nəinki maşın, heç piyada özü belə gedib gələ bilməyir. Nə deyək valla, baxın, gəlin, çəkin, baxın, görün, dövlətik, biz də burada yaşayırıq. Bura haqanlər, nizam, nəsimlər, necə deyim, sabirlər, seydəzimlər yurdudur, vətənidir. Belə baxımsızlıq olar. Hüzdir. Nə deyək? Gel de değil bir yere burada pudur abi. Ara. Ne yapmak için geçin. Ben de çekip geçin. Şöyle ki sen de